Hazırda biz Badamdar şosesində sürüşmənin baş verdiyi ərazidəyik. Bu saatə olan məlumata görə, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin qərərgahının yaydığı məlumata görə, saat 9 radələrində monitoring yenidən davam edib və monitoring nəticələrinə əsasən sürüşmənin miqyası genişlənməkdədir. Dünən dağılan hasarın qalan hissəsi də gecə saatlarında uçub dağılıb və içəridə qalan tikililərin alt süxurlarında boşalmalar qeydə alınıb. Sürüşmənin miqyası ümumilikdə genişlənməkdədir. Məlumat üçün deyim ki, biz də səhər saatlarından burada çəkiliş üçün buradayıq və müşahidələrimizə əsasən dünənə qədər bağlı olan Badamdar şosesi bugün nisbətən açılıb, maşınların hərəkətini müşahidə edirik. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin qərərgahının nümayəndələri isə hal-hazırda yuxarıda evlər olan sahədə Yapon mütəxəssislərlə bir yerdə öz işlərini aparırlar. Orada mayaklar quraşdırılır, binaların içində evlərin içində yoxlamalar aparılır. Bundan başqa ərazidə seysmoloji avadanlıqlar quraşdırılıb. Bu da ərazinin yeni başqa qurumlara məlumatların ötürülməsi üçün labüd olan işlərdəndir və bu işlər də görülüb. Hələlik bizdən bu qədər, bu saata olan məlumat bu qədər. Növbəti saatlarda sürüşmə ilə bağlı aktivliyin olub-olmadığı barədə rəsmilərdən olan məlumatları sizlərə çatdırmağa davam edəcəyik.